bir daha deyirəm, bizim arzumuz başqadır. Bizim vahid arzumuz Qarabağ şikəstəsini Qarabağ torpağında birlikdə eşitməkdir. Və mən əminəm ki, Prezidentimizin, dövlətimizin qəti siyasəti və mövqeyi və Allahın köməyi ilə biz buna nail olacağıq. Çox sağ olun. Van statusa grel grelov vor irents bolori yerazanknem te Mehriban Aliyevan nkati uni vor ink irents yerazank vstahetsnumen vor ad yerazanka ankatar kmna